dört kısım dediğiniz var. Bəli, hə. Bu dört kısımı necə təyin eləmək insanlara görə fərqlənir. Yəni, bəzi insan vardır ki, orada dediğiniz gibi, tamam xalis keyimdir. Hə. Yəni, onun xalis keyim olub olmamağı. Yəni, insanın necə təyin eləmək daha yaxın. Yəni, bəzilərinə görə bu danışmaq, Aydındır. Əgər biz ona görə bizdə tərəzi var axı. Aha. Tərəzi ilə ölçməliyik də, qızıl tərəzi. Ondan da daha dəqiqdir. O tərəzi ilə ölçdüyümüz zaman düzgün olur. Amma insanlara buraxılası olsa, onda bunu tənzimləmək mümkün olmaz ki. Yəni sən baxmalısan Quran və sünnəyə görə. Yəni bu sözlər, faydalı sözlər sayılır yoxsa yox? Yox, əgər... Bəzi hallarda mən baxa bilmirəm. Baxanlar deyir ki, məsələn, burada danışmaq lazımdır. Məsələn. Bəzilərdə deyir ki, danışmaq olmaz. Yəni, deyirəm, danışmaq... Bu dil olar, bu dil olmaz. Yəni, onda nə Onda nə olmalı? Dəlil olmalı, deyil mi? Dəlil. İkisini də dəlil. Allah Teala buyurur, فَاِنْ تَنَازَعْتُمْ فِي شَيْءٍ فَرُدُّهُ اِلَى اللّٰهِ وَالْرَسُولِ اِنْ كُنْتُمْ تُؤْمِنُونَ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ Siz bir şey barəsində ixtilafa düşsəniz, onu Allah'a, yəni kitaba, Rasuluna, yəni onun sünnəsinə dayanır. Əgər Allah'a qiyamət günə inanırsınızsa, o dəlil olmalıdır. Yəni bunun danışılmasının və yaxud da susulmasının hansı dəlilə daha yaxın araşdırılır. Və ümumi götürüləndə, həmişə yəni, susmağa üstünlük daha çox verilir. Necə ki, Peyğəmbər səsən, kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın və yaxud da sussun. İbn-i Həzm Rahimullah deyir ki, yəni biz baxdıq, yəni həlak olanlar deyə həmişə danışdıqlarına görə həlak olurlar. Və kiminsə deyil, susmasına görə deyil, həlak olduğunu görməyir. Deməli, insan nə vaxt ki danışır və onda ortaya çıxır. Yəni, ona görə ona yazılır. O danışmadıqca o yazılmır. Necə ki, Peyğəmbər Salsan buyurur ki, اِنَّ اللّٰهَ تَجَاوَزَ لِعَنْ اُمَّتِي عَمَّا تَحَدَّثَ بِهِ أَنْفُسُهَا مَا لَمْ تَتَكَلَّمْ اَوْ تَعَمَلْ بِهِ Allah Teala, yəni ümmətim üçün keçib nəfsi danışıqları, nəfsdə danışıqlar var da, danışmaq istəyir fikirlər var və onlardan keçib nə qədər ki, onu üzrə çıxarmadıqca, danışıqla və yaxud da əməllə, danışmadıqca və ya əməl etmədikcə bağışlamış. Yəni, bu ümmət üçün yəni, bir lütfdür. Və ondan da əlavə olaraq, çox vaxt görürsən, insan üstəndə belə şəxsi məsələlər olanda, insan danışanda hər bir insanda nəfs olur və nəfs qarışa bilir. Və insan da nəfs qarışdığı zaman, yəni, ədaləti qorunmaq insanda Yəni, artıq çətinləşir. Ona görə İmtəmi Rahimullah buyurur ki, və nə vaxt ki, insan susur, olur məzlum. Və məzlum olanda nə olur? Allahın yardımı gəlir. Məzluma, zülm olunan kimsəyə Allahın yardımı var. Və o ki, qaldı insan qarşılığını verir, cavab verir, Və çox vaxt da insan çərçivəni gözləyə bilmir, o həddi, sərhədləri gözləyə bilmir. Cavab qaytaranda iki qat qaytarır. Əvvəl məzlum idi, cavab qaytarandan sonra zalim oldu. Əvvəl Allahın yardımını gözləyirdi, indi isə zalıma çevrildiyinə görə Allahın cəzasını gözləyir. Hansı yaxşıdır? Məzlum olma daha yaxşı deyilmi? Yəni, ona görə, yəni, bunlar flankəs deyir, flankəs deyilir, baxılmır o. Birincisi, yəni, baxılmalı deyən kimdir, üstəlik də dəlilə. Yəni, bax, bu barədə İmtəyim Rahimullah gözəl qaydalar gətirir. 20 qayda, hansı ki, insan səbr eləməsi çox vaxt, yəni, onun üstün olmasını bildirir. İman, Bir yarısı səbirdir, bir yarısı şükürdür. İmanın bir yarısı nədir? Yarısı səbirdir.
Nə vaxt ki insan səbr edir, imanını qorumuş olur. Nə vaxt ki səbirsizlik edir, imanına xələl gətirir. Hansı yaxşıdır? Səbr edib imanı olduğu kimi qalsın, yoxsa səbirsizlik edib imanını itirsin? Yəni, bu cür mühüm məsələlər var. Yəni, insan həmişə baxmalıdır, danışılımda nə fayda var? Fayda necə ki, İbn-i Qayyim Rahimullah buyurur ki, xeyir öyrətmək. Yəni, onunla insan imanı artır və Allaha yaxınlaşır, Allaha sevgisi artır, əməllərə həvəsi artır və günahlardan daha çox çəkinir. Yəni, budur faydalı bir şey. Yoxsa sadəcə məlumat toplanır və üzərində bir əməl yoxdursa, bu fayda deyil. Və yaxud da o söhbətdən sonra qəlblər bir-birinə dəyir, qəlblərdə bir-birlərinə qarşı insanlarda kin-küdurət yaranırsa, nifrət yaranırsa, yəni bu heç vaxt mübarək ola bilməz, bərəkətli ola bilməz, xeyirli ola bilməz. Yəni, çox insanlar desinlər, desinlər və özlərindən nəyizə boş-boş əsaslandırsınlar, fakt budur. Ona görə İmqayyə Rahimullah deyir ki, qardaşı deyir Ələvuddinə məktub yazarkən, Cəaləkəllahu mübarəkən eynəmə kunt. Allah harda olsan səni mübarək eləsindir. Və sonra izah edir, mübarək kimdir? Mübarək insan, insanlara xeyir öyrədən müəllim, Allahı, Allahın əzəmətini xatırladan və insanları əmələ rəğbətləndirən, itaətə, ibadətə çağıran kimsədir. Və deyir ki, bir insanda bu olmazsa, xeyir öyrətmək, Allahın əzəmətini xatırlatmaq və əmələ, ibadətə çağırmaq olmazsa, birinci, o insanın öz bərəkəti silinir və sonra onun ətrafındakıların bərəkəti silinir. Sonra onunla görüşməyin bərəkəti silinir. Nə o insanın özündə bərəkət olur, nə onunla görüşməyin bir bərəkəti olur, nə də ətrafındakılarda bərəkət qalır. Və ondan sonra deyir, onların məclisləri dedikoduya çevrilir. Və onlar da əməlləri baxımından ziyana uğrayanlardan olurlar. Əməlləri baxımından ziyana uğrayanlardan. Və sonra ayəni dəlil gətirir, Kəhf surəsi 28-ci ayə. Allah Teala buyurur, Fələ tuti mən əğfəlnə qəlbəhu ən zikrinə və təbəə həvahu və kənə əmruhu furuda. Qəlbini zikrinizdən qafil etdiyimiz, nəfsi istəyinə uyan və bütün işləri zay və səmələsiz olan insana itaat etmə, boyun əymə. Yəni, əgər bir insanın qəlbi qafildirsə, Allahı zikr etməkdən və həmçinin işlərində nəfsinə tabi olaraq davranırsa, o insanın işləri hamısı zay və səmələsiz olur. Boşa gedir. Üstəlik nə qədər insan yüklənir. Ona görə həmişə danışıqlara yəni fikir verilmək və şeytan da çağırır artıq danışığa. Hətta bəzən yəsələflərdən gəlir ki, İlə dalel məclisu kəmini şeytani fihi nasib. Əgər bir məclis baxmayaraq ki, yaxşı məclis olsa belə, əgər uzun olarsa, orada şeytanın payı olar. Orada şeytanın payı olar. Ona görə insan yəni, faydanı götürdü, ondan sonra öz üzərində işləməli. Hətta o vaxtı şeyxlərdən biri tələbələrinə deyərdi ki, buradan, dərsdən evinizə getdiyiniz zaman bir yerdə getməyin. Ayrı-ayrı gedin. Çünki bir yerdə getsəniz, söhbət edəcəksiniz. Tək gedin ki, yəni, kimsə zikr edər, yaxud da Quranı təkrarlayar və yaxud da digər faydalı bir işlə məşğul olar. Amma bir yerdə olsa, istər-istəməz nə olacaq? Yəni, söhbə, görür, nəyə fikir verdilər? Götürdü getməyə. Ona görə, yəni, İmtiyyəm Rahimullah deyir ki, yəni, o vaxtı öyrənirdilər əməl üçün. Ona görə onlarda bir bərəkət var idi. İndi insanlar bir öyrənir göstərmək üçün və yaxud da mücadilə üçün. İmtiyyəm o vaxtı deyir bunu hələ.
mübahisə üçün, mücadilə üçün öyrənir. Allah qorusun. Yəni, belə bir şeylər hamısı bərəkətin itməsinə və insanın həmçinin doğru yoldan sapmasına səbəb olur. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurardı ki: "Mə dallə qovmun bə'də hudən kənu aleyhi illə cü'utul cədəl." Yəni, bir qövmün doğru yola gəldikdən sonra, hidayət olduqdan sonra onların azmasına səbəb mücadilə etmələri olmuşdur. Yəni, hidayətə gəldikdən sonra, yəni, azmağa əsas səbəblərdir, boşun mübahisələrdir. O belə, bu belə, o belə, bu belə. Ancaq mübahisə. Bəs sən kimsə başa salmaq istəyirsən, deyirsən, insan başa düşmür, ancaq belə qarşılıq vermək mümkün deyil ki. Və insan özünə, özü haqqında sorulacaq və öz üzərində məşğul olmalı və sonra o cür də dəvətini aparmalı və kim qabul edər, edər, etməz, yəni kiməsə görə də özünü yandırmalı. Onun sözsüz ki, düzgün gedərsə bərəkət olacaq, fayda olacaq. Amma batil üzərində olan bir yolda, mənhəcdə yəni heç vaxt bərəkət olmaz. Qalxa bilər və sonra sözsüz söküləcəkdir. Allah təala buyurur: "Fəəmməz zəbədu fəyədhəbu cüfəəə" köpük yoxa çıxacaqdır. "Vəəmmə mə yənfəun nəsə fəyənkutu fil ard" İnsanlara fayda verən isə yerdə qalacaqdır. İnsanlara fayda verən yerdə qalacaqdır. Yəni, ona görə insan çalışmaq fayda. Həm özü faydalansın və həm içində fayda versin. Yəni, sən çox şey öyrənə bilərsən, çox şey bilə bilərsən və onlardan elə şeylər verməlisən ki, insanlara onlar fayda götürsün, faydalansın. Amma sən öz elmindən, bildiklərindən elə şeylər verərsən. Hansı ki, o da elmdəndir. Amma insanlar olduğun yerə uyğun deyil, münasib deyil. Daha da elə ki, onların yolunun qarşısını kəsmiş olsun. Ona görə bəzən alimlər, hətta o vaxtı belə adlandırırlar qati'u tariq. Yol kəsənə ərəbcə qati'u tariq deyil. Qutta'u turuq. Qutta'u turuq yəni cəmdə, yəni quldurlar, yol kəsənlər. Yol kəsən insanı soyurdular. Və ondan sonra insan yolunu davam edə bilmir. Və eyni ilə də yəni insanları, yəni özlərinə yəni aid olmayan bir şeylə də məşğul etmək, bu da yol kəsmək sayılır. Bu daha şiddətli yol kəsmək sayılır. Yəni bir var insanın yolunu kəsərək, onun malını əlindən almaq, bir də var ahirətə aparan yolunda, yəni elə bir şeylə məşğul edirsən ki, bu yerində sayır, hələ ən yüngülü və yaxud da geri gedir. İrəli getmək əvəzinə insan yəni geri gedir. Allah qorusun. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "Min husni islamil mar'i tarkuhu ma la ya'ni." İnsanın İslamının gözəlliyindəndir ki, ona aid olmayan şeyləri tərk edəsin. Hətta bəzi alimlər deyir ki, hətta haramdır insanın özünə aid olmayan məsələlərdən danışması. Onlara girişməsi haramdır. Və hətta sələflərdən biri deyir ki, yəni Allah Taalənin çox dəhşətli bir sözdür. Allah Taalənin qolundan üz döndərməsinin əlamətlərindən biri də odur ki, onu özünə aid olmayan bir işlə məşğul etməsi. Əgər insan deyir, özünə aid olmayan bir işlə məşğul olursa, nəyin əlamətdir? Allah Taala o qulundan üz döndərməsinə əlamətdir.